bizim çatı pul istilə, ona görə pulum yoxdur. Pulum olsa da niyə müraciət edir? Bu da yoldaşımdır. Bir bu beyin kağızları da bunlardır. Bel, nə bilim, ornaq. Hansı kağızları bunlardır, ornaq. Yaşadığımız yerdə budur. Yəni ki, bizdə olmuyor. Qonşular bizə kömək edib, bunları veriblər. Televizordur. Yəni, bəzi əşyazat qonşular verib bizə. Bu da kokuna gedir də, yəni ki, çöldə. Bu kokuna deyil, amma kokuna adı daşıyır. Yəni, imkanımız yoxdur da. Xeyrxalq insanlardan kömək istəyirik. Çox xaricdan, artıq dərəcədən. Yəni, şəraitim yoxdur. Yəni, evim yoxdur, eşiyim yoxdur. Elə bir havada, sosial yardım üçün müraciət edilən, sosial yardım üçün də mənə köməkli eləmirlər. Yəni ki, alınmırdır, iş yerindən ərayiş olmalıdır. İş yerimdə yoxdur, ərayiş necə olur, mən fəhli adamam. Çünki indi bir dəqiqə işə də çıxa bilmirəm. Yoldaşım tez-tez gedir özündən, ona görə mən çıxa bilməm işə. Kokuna, bu qışda bu kokuna da olunmur deyəm ki, çox xaricdim, artı dərəcədə bizə yardım edin. Artı dərəcədə, çünki əsas mənə vacib odur. Ailəm, uşaqlarım, anam sağlam olsun. Xeyrxalq insanlara çox xahiş edirəm ki, bizə yardım etsinlər. Bu mikrovat yox, yer paltarları qoyay. Bu yerdə. Mən ki, yerdə. Yaşadığım yerdə böyle. Deməmiş, elə bir qaz çəkilib, amma ona da gərək pul yükləyəsən ki, qaz yansın. İmkanım yoxdur ki, ona eləyim. Yəni ki, yaşadığım evdə budur. Yəni ki, bu soyuqda, bu qışda adam burada qalır. Yəni ki, yoldaşım da baş beyinlə genişləmə gedir. Yəni ki, əməliyyat olunmalıdır. Müalicə o vaxtdır, elə bir 2 il bundan qalır. Gücüm çatanı, elə bir kursu elədim. Bir kursu da 250 manat pul götürür. Ona görə imkanım olmadı, bir kursu elədim. 2-3 kurs, 4 kurs olmalıydı. Yəni ki, imkanım olmadı onu eləyim. Eləyə bilmədim. Yəni, indi tez-tez onu tutur. Ona görə mən fəaliyyətçilə verib gəlirdim. Yəni ki, işləyirdim, gəlirdim. İndi onu işə də çıxa bilmirəm. Yəni tez-tez özümünə gedir, 3 dənə körpə uşağı yanında bir şey olmurdu. Gərək yanında qalır amma. Yəni ki, imkanım yoxdur da. 3 evladım var, o ikisi ondan xəstədir. Elə bir oğlumda elə bir travma alıb, nədirsə, ya sürdürgə keçirib, onu bilmirəm, sonradan olub. Yəni ki, gözlərinə əyrilik olub, bir qızım da gəri qanun dəyişilməlidir. Uşaqlar da budur. Yəni ki, görürsən, gözlərinə əydirliqi var. Bax, bunun da gərək qanun dəyişilməlidir. Bunun da elə bir məktəbə düşməlidir. İmkanım yoxdur ki, məktəbə qoyum mən. Gərək o dəftəri alasan, rüçqəni alasan, nə bilim, paltarı alasan, kitabı alasan. Yəni, imkanım yoxdur ki, onu alım mən. Yəni ki, bax, bu da anamdır. Yəni ki, müalicə olunmalıdır. O, kağızları da hamısı buradadır. Ki, gücüm çatmır ona. Gücüm çatmır, pul istəyirlər, ona görə pulum yoxdur. Pulum olsa da müraciət edirəm.